Мен адам Максудов Чалахыр, визуал эффекті асасланған видеомонтаж курсында оқымын. Мен визуал эффекті асасланған видеомонтаж тәлінішім байыз. Марвелдәке көп қызықлы кинала, кейін DC-дәке трансформер ве анимационны фильмлері қызыққан үші сақан тәлінімін. Бұ сақан тәлінімдіма қаршылықла болмаған, әмі қолап қатылыған. Жамандашларым білен мұнасабәтім яқшы, бәлі әке өкеден болып кеткенбіз уже зора-зора, Дәрс тауымында түшінмей қан нәрселерім жоқ. Әмі нәрсенің кіраз зор әтіп, өргетіп, келәтір. Бош вақытларымда кітап оқышып білән, көпінше YouTube-тан қойдарлы видеолан көрішіп білән. Стив Джобс, Бай Вайкен Бағалата, шың оқшаш көп кітапланы оқымын. YouTube-та көпінше дәрс түрләші, кен видео монтажа әсастанған видеолан көрәрәдім, бір әрі гәлішімдер әмәдім. Кәмчілігім шы бош вақытымны бекар өткізәмәм, шыны ек әтсі қарекет әттіп, мән дата әгенден кейін. Data gəlindən kiyin, mən video montaj boyçəyəm, oyun yaratış boyça köp nərsəyə, oyun yaratış boyça köp könükməyə yəgə buldum. Həm ulan hazır əməliyyətdə kollab biləmən. Mənə dərslədə yəkman tərəfi bulmadı, həm mənə nərsə zor oldu. Kiraz zor oqdu ki, gəl yox, dərslərini zor ötədi, hər bir detalini, nərsələrini çöldürüb ötədi. After Effects Cinema 4-dü, Unreal Engine, Premiere Pro deyən proqramalar öyrəndim. Bu proqramlarda mən köpincə 3D vəzinə yaratışını öyrəndim. Və olan animasiyası bilən şüqullanış, motion grafiki, köpləb reklamını, videolarınızı ölçüsünü öyrəndim. Ən yaqqan proqramma, bunların içində Cinema 4-də deyən proqramma. Nəçün desə, bu proqrammada kəllənə yiyən xalqlaqan vəzini əçsən boladı. Mənə xəyatda köp işlət adam gəpəm, adam özünə boş vaxtı sual vərd duruşu gərək. Nə üçün mən bir də oturtman, nə üçün bu işini ətutman, nə üçün boş vaxtımda mən şun ərsə bilən ötkəz tutman. Mənə şiarım, məsələn, sən əldinə bir maqsat qoydunmı, şu maqsatını ətuturqan yolunda heç qəsən arka qarama. Xəyatdakı maqsatım büyük insan boluş, biznesmen boluş. Xəyatda mənə bir əvləni ətkən, zor işləri, yetişkən mərələri motivasiyalamış olan görür.